Salam əziz izləyicilər. Bu videoda Dövlət İmtahan Mərkəzinin 9-cu sinif şagirdləri üçün hazırladığı kimya sinif testindən metalların ümumi xarakteristikası mözusunun A variantında olan sualları izah eləyəcəm. Amma suallardan öncə burada fəaliyyət bölməsində olan bir suala baxmalıyıq. Sxemlərə uyğun reaksiyaların tənliklərini yazın, X, Y, Z və T birləşmələrini müəyyən edin deyir. Başlayaq. Dəmirin öncə oksigenlə və su ilə reaksiyasına aparmalıyıq. Burdan alınır dəmir 2 hidroksid. Sonra həmin maddə, yəni dəmir 2 hidroksid özü də oksigen və su ilə reaksiyaya daxil olursa, dəmir 3 hidroksid alınır. Yəni x dəmir 2 hidroksiddir, yazıram burdan. y dəmir 3 hidroksiddir. Sonra ikinci reaksiyada mis 2 oksidin sulfatla reaksiyasını görürüyü, buradan mübadilə baş verir. Mis 2 sulfat duzu və su alınır. Z maddəsi çox güman ki mis 2 sulfat duzu olacaq. Həmin duzun dəmirlə reaksiyasından dəmir misi sıxışdırıb çıxardır. Alınır dəmir 2 sulfat duzu və mis və davamında t maddəsi natriumoh ilə reaksiyaya girir bu mis ola bilməz mis natriumoh ilə reaksiyaya girmir deməli t maddəsi ferrum so42 ki natriumoh ilə reaksiyası mübadilə tiplidir və mübadilədən də natrium sulfat duzu ilə dəmir 2 hidroksid əmələ gəlir həqiqətən də baxın burdan x alınır deyir bəli biz də x-i aldıq ferrum dəmir 2 hidroksididir aldıq. İndi Z və T maddələrini müəyyən edək. Z maddəsi mis 2 sulfatdır. T maddəsi isə T maddəsində bəs T maddəsi də dəmir 2 sulfatdır. İndi isə keçək testlərə. Daha doğrusu, öncə test deyil heçə açıq suallar da, sonra testlər gələcək. Boş xanalara uyğun mineralları yazın deyir eh xloridləri, karbonatları və sulfidləri ayırmalıyıq. Verilmiş maddələrin formulalarını bilmək lazımdır. Silvin bu kalium xlorudur. Pirit ferrum S2-dir. Siderit ferrum SO3. Galit bildiyimiz xörəyi duzudur, natrium xlor. Kalsit kalsium karbonattır, digər adı ilə əhəng taşı, təbaşır, mərmər kinovar isə civə 2 sulfiddir. İndi xloridlərə baxsaq, 1 və 4 uyğun gəlir, yəni silvin və qalit. Karbonatlara uyğun 3 və 5-dir, yəni siderit və kalsit. Və sulfidlərə uyğun gəlir piritlə kinovar 2 ilə 6. 2-ci sual x, y və z metallarını müəyyən edin deyir. X metali həm Xlorid turşu suyu ilə həm kalium hidroksidlə, həm də su ilə reaksiyaya daxil olur. Baxın, həm turşu ilə, həm əsasla reaksiyaya girirsə, bu amfoter metal olmalıdır. Və bizə verilmiş 3 dənə metaldan yalnız sink amfoterdir. Y turşu ilə reaksiyaya girir, qələvi ilə reaksiyaya girmir, su ilə reaksiyaya girir. Sinki yazandan sonra yerdə qaldı dəmir və mis. Dəmir orta aktiv metaldır, mis passiv metaldır. Əgər y metal turşu ilə reaksiya girirsə, su ilə reaksiya girirsə, bu dəmir olmalıdır. Çünki mis passiv metaldır. Nə xloridlə reaksiya girməyəcək, nə də su ilə reaksiya girməyəcək. Qələvi ilə reaksiya girməməyi də onsuz da məlumdur ki, bilirik qələvilərlə yalnız amfoter metallar reaksiya daxil olur. Sink, dəmir və mis. 3-cü sualda deyir, x hansı metallar ola bilər? oxunur. Gəminin dəmir korpusu. X qoruyucu elementdir, protektordur. Ümumiyyətlə dəmiri hansı metalla, hansı qoruyucu elementlə qoruya bilərik? Protektor ə e, qorumaq istədiyimiz metaldan daha aktiv bir metal olmalıdır. Məsələn, mis dəmirdən passivdir, olmaz. Gümüş də olmaz, o da dəmirdən passivdir. Burada dəmirdən aktiv olan 2 dənə metal var. Biri kaliumdur, biri xromdur. Amma kalium Çox aktivdir. Yəni xrom orta aktiv metaldır, kalium isə aktiv metaldır. Kaliumu e, açıq havada sonsuza qədər saxlamaq olmaz. Kaliumu neftin altında saxlamaq olur. Çünki açıq havada kalium oksigenlə reaksiyaya daxil olaraq superoksidə çevrilir. Özü kalium olaraq dayanıqlı deyil, yəni. Ona görə də biz kaliumdan da istifadə edə bilmərik. Sadəcə xromdan istifadə etmək mümkündür protektor kimi. Və xrom orada özü paslanacaq. Yox, üzr istəyirəm. Xrom orada e, dəmirin paslanmağa qoymayacaq, belə deyək. 4. Poladın tərkibinə kütləcə 12% xrom daxil etdikdə paslanmayan polad alınır. 5 ton paslanmayan polad almaq üçün neçə kiloqram xrom lazımdır? 5 ton 5000 kq-dırsa, bunun da 12 faizi xromdur. Yəni 600 kq olacaq doğru cavab. 5-ci sual sənayədə natrium metali hansı üsul ilə alınır? Natrium aktiv metaldır və biz aktiv metalları elektrolizlə, elektrometalurjiya üsulu ilə alırıq. Elektrometalurjiya. Altı cədvəli tamamlayın deyir. Sink asan əriyən ağır metaldır. Aha, natrium asan əriyən yüngül metaldır, mis isə çətin əriyən ağır metaldır. 7-ci sual: Ehler Venn diaqramında uyğun bəndləri qeyd edin. Biri misdir, mis passiv metaldır. Biri sinkdir, sink orta aktiv metaldır. Su ilə adi şəraitdə reaksiya daxil olmursa, bu hər ikisinə aiddir. Su ilə adi şəraitdə aktiv metallar reaksiyaya daxil olur. Nə mis aktiv deyil, nə sink. Dəmir xlor 2 məhlulu ilə reaksiyaya daxil olur. Dəmirdən aktiv olan burada sink var. Deməli, dəmir ki xloridlə sink reaksiyaya daxil ola bilər, amma mis daxil ola bilməz. 3-də deyilir ki, xrom 2 xlorid məhlulu ilə reaksiyaya daxil olmur bu misdir. Çünki mis xromdan passivdir. Xromu sıxdırıb çıxara bilmir, amma sink xromu sıxdırıb çıxara bilir. 4-də deyir ki, gümüş müsbət ionnu reduksiya edir. Bu hər ikisinə aiddir. Çünki mis də, sink də gümüşdən aktiv olduqlarına görə gümüşü reduksiya edə bilirlər. Situasiyalara keçək. Şagirdə sink, dəmir və mis qarışığında metalların kütlə payını hesablamaq tapşırılmışdı. O qarışıqdan müəyyən qədər tərəzidə çəkib üzərinə artır müqdarda qələvi məhlulu əlavə etdi. Reaksiya başa çatdıqdan sonra qarışığı süzərək bərk qalığın üzərinə artır müqdarda xlorid turşusu əlavə etdi. Reaksiya başa çatdıqdan sonra qarışığı süzüb bərk qalığı tərəzidə çəkdi. Qələvi məhlulu ilə reaksiyaya daxil olan metalın adını və bu reaksiyanın metalın hansı xassəsinə əsaslandığını yazın. Ümumiyyətlə qələvilərlə yalnız amfoter metallar reaksiya daxil olur. Amfoter metallar da yazıram bura: qalay, qurğuşun, beryllium, sink və alüminiumdur. Bizə verilmiş 3 metaldan sink amfoter metaldır. Deyir, qələvi məhlul ilə reaksiya daxil olan metalın adını yazın. Bu, sinkdir. Və bu reaksiyanın metalın hansı xassəsinə əsaslandığını yazın. Təbii ki, amfoterlik xassəsinə əsaslandığını yazırıq bura. <coughs> Davam edirik. Berk qalığının üzərinə artıq miqdarda xlorid turşusu əlavə etdikdə baş verən reaksiyanın tənliyini yazıb əmsallaşdırın. Baxın, birinci qələvi məhlulu əlavə etdik. Burada sink reaksiyaya daxil oldu, bitdi, yerdə qaldı dəmir və mis. Bundan sonra berk qalığının üzərinə xlorid turşusu əlavə etdik. Bəli, xlorid turşusu ilə mis reaksiyaya girməyəcək, çünki mis passiv metaldır. Amma dəmir reaksiyaya daxil olacaq. Yəni biz burada dəmirin HCl ilə reaksiyasını yazırıq. Alınır dəmir(II) xlorid duzu və hidrogen. Və əmsallaşdıranda da 2 yazıram. <coughs> 10-cu suala keçirəm. Sink, dəmir və mis qar qarışığının 50 qramının qələvi ilə qələvi məhlulu ilə reaksiyasından 4.48 litr. Aha. 4.48 litr. Bəlkə qalğın xlorid turşusu ilə reaksiyasından isə 5.6 litr qaz ayrıldığını bilərək ilkin qarışıqdakı metalların hər birinin kütlə payını faizlə hesablayın. soruşurlar. Öncə qələvi məhlulu ilə reaksiyanı yazırıq. Bu sink plus natrium OH reaksiyasıdır. Alınır natrium sinkat duzu və hidrogen qazı əmsallaşdıranda natrium OH-a 2 yazmaq lazımdır. Bu reaksiyadan deyir ki, 4 tam üzdə 48 litr qaz alınır. Görəsən, neçə qram sink reaksiyaya daxil olarsa 4 tam üzdə 48 litr qaz alınar? Sinkin ayrı 65-dir, verilib. Və 65 qram sink reaksiyaya girdikdə 22.4 litr hidrogen alınır. tenasubu yazıram. 65'ten 22 onda 4 alınırsa x'dan da 4 tam yüzde 48 litre alınır. Demeli x beraberdir 13 grama. Bəli bizde 13 gram sink var. 50 gram karışığın 13 gramı sinkdi. Sonra ikinci reaksiyanı yazıram bura. Ferrum plus H alınır. Ferrum klor 2 plus H 2. H chlor'a da 2 yazıram. Bu reaksiyadan da 5 onda 6 litre gaz alınır. Baxın, görəsən, neçə qram dəmirdən 5.6 litr qaz alınar. Dəmirin ayrı 56-dır. 56 litr, 56 qram dəmir reaksiya girdikdə 22.4 litr qaz alınır. Hidrogen alınır. Tənasıbi qururuq. 56-ya 22.4-dürsə, y-a 22, da 5.6-dır. Burada da y bərabər olacaq 14-ə. Aha. 50 qram qarışığımız var idi. Bunun 13 qramı oldu sink. 14 qramı oldu dəmir. Onun 14 27 edir. 50-dən 23 çıxanda qalır 50-dən 27 çıxanda qalır 23 qram mis. İndi biz bunların kütlə payını tapmalıyıq. 50-dən 13 qramı sinkdirsə bu 26% sink deməkdir. 14 qram dəmir varsa bu 28% dəmir deməkdir və 23 qram mis varsa bu da 46% Mis deməkdir. 11-ci sualda deyir ki, hansı metalın ən yüksək oksidləşmə dərəcəsi onun yerləşdiyi qrupun nömrəsindən böyükdür. Bir-bir baxaq variantlara. Alüminium 3-cü, 3A üç qrupunda yerləşir və maksimum dərəcəsi müsbət 3-dür. Bu olmaz. Xrom 6B qrupunda yerləşir və maksimum dərəcəsi müsbət 6-dır. Bu olmaz. Mis 1 B qrupunda yerləşir, maksimum dərəcəsi müsbət 2-dir. Bəli, bu ola bilər. Natrium 1A-da yerləşir, maksimum dərəcəsi müsbət 1-dir və barium 2A-da yerləşir, maksimum dərəcəsi müsbət 2-dir. 12-ci sualda deyir ki, reaksiya tənliklərinə əsasən metalların alınma üsullarının hansı halda doğru göstərildiyini müəyyən edin. Baxın, birinci reaksiyada <coughs> alüminiyumdan istifadə olunur reduksiya edici kimi. Bəli, bir reaksiyada hansısa reduksiya edicidən istifadə olunursa, bu pirometallurgiya üsuludur. Bil gedir pirometallurgiyə. A-nı silirəm, D-ni silirəm, BSY qalır. 2-ci reaksiyada baxın, dəmir məhlul şəraitində, yəni mis 2 sulfat məhlulundan misi sıxışdırıb çıxaracaq. Bu hidrometallurgiyadadır. Çünki bu reaksiyanın getməsi üçün mütləq məhlul şəraiti lazımdır. Hidrometallurgiyaya heç birinə aid olmamalıdır. Yəni ikincinin heç birinə aid olmadığını biliriksə, burada sadəcə B variantı qalır. Üçcüdə görürsüz, elektroliz baş verirsə, bu elektrometalurgiyadadır. Dördcüdə hidrogendən redüksiya edici kimi istifadə olunur. Bu da yenə pirometallurqiya üsuludur. Bir əlavə məlumat da deyim. Eğer bakın birinci reaksiyada alüminyumdan reduksiyedici edici kimi istifadə bu alüminyum termiya üsuludur. Və dördüncü reaksiyada hidrogenle reduksiyedici edici kimi istifadə olunursa, bu da hidrogeno termiya üsulu sayılır. <coughs> 13. Hansı reaksiyalardan metal alınır deyir. Birinci, bunlar verilmiş reaksiyaların dördü de Hidrometallurqiya üsuludur. Yəni məhlul şəraitində bir metalın digər metalı sıxışdırıb çıxarmasına əsaslanan bir üsuldur. Sink civəni sıxışdırıb çıxara bilər, çünki civədən aktivdir bu ola bilər. İkincidə natrium misi sıxışdırıb çıxara bilməz. Əslində natrium misdən aktivdir, amma natrium o qədər aktivdir ki, heç duza yaxınlaşmır, məhlulun suyu ilə reaksiyaya girir. Yəni ikincidə natrium + H2O reaksiyası baş verir. Natrium plus kuprum SO4 ilə reaksiyası baş vermir. Buradan metal alınmır yani. 3-cüdə qurğuşun sinki sıxışdırıb çıxara bilməz, çünki sink daha aktivdir. Və 4-cüdə qurğuşun misi sıxışdırıb çıxara bilər. Bəli, qurğuşun misdən aktivdir. Cavab olacaq A variantı 1 və 4. 14-də deyir ki, içərisində bu ionlar olan məhluldan elektrik cərəyanı keçirildikdə Katotta hansı katyon ilk anda redüksiyon olunur? Aha. Hansının redüksiyon kabiliyeti ise o elbette ki daha tez redüksiyon olunmalıdır. Redüksiyon edicilik azalan sırada redüksiyon kabiliyeti artır. Yani bunların içinde en pasivi mist ise, yani redüksiyon ediciliği en az olan mist ise, onun redüksiyon kabiliyeti Mis mi? istəyirəm, çaşdım, qızıl. Gızıl ee, qızıl misdən de pasifti metal olarak. Ama iyonun reduksiye kabiliyeti bunların içinde qızıl daha güçlüdür. Daha tez ilk anda reduksiye olunacaq qızıl. Redüksiye ediciliğin azalma sırasında reduksiye kabiliyeti artır. Bunu bir defa bir daha tekrarlıyorum. 15 X Y Z metallarının aktivliyi sırası X > Y > Z kimidir. Metal qabların hansında bir müddətdən sonra reaksiya gedər deyir. Baxaq. Deməli Z qabında XSO4 saxlaya bilərikmi? Bəli, saxlaya bilərik. Çünki Z X-i sıxdırıb çıxara bilməz. X Z-dən güclüdür. Birincidə reaksiya getməz. İkinciyə baxırıq. X-dan hazırlanmış qabda YSO4 saxlaya bilmərik. Çünki X Y-dan aktivdir, onu sıxışdırıb çıxaracaq və orada bir müddətdən sonra reaksiya baş verəcək. 3-cü qaba baxsaq, Y metalından hazırlanmış bir qabdır və biz orada ZSO4 duzunu saxlamaq istəyirik, amma saxlaya bilmərik. Çünki Y metali Z-dən aktivdir. Y Z-ni sıxışdırıb çıxaracaq. Yəni ikinci, 3-cü qablarda reaksiya baş verəcək. 16. Dəmirdən hazırlanmış məmulatı korroziyadan qorumaq üçün onun üzərini hansı metallarla örtmək lazımdır? Aha. Dəmirdən aktiv metallarla örtməliyik. Burada dəmirdən aktiv metallar xrom, alüminium və sinkdir. Qurğuşun olmaz, qurğuşun dəmirdən passivdir. Xrom, alüminium, sink olacaq cavab D variantı. 17-də də deyir, hansı metallar redüksiya edicilik qabiliyyətlərinin artması ilə düzülmüşdür? Bu sıranı biz əzbər bilməliyik. Redüksiya edicilik qabiliyyətlərinin artma sırası, yəni belə deyək də, litium, kalium, kalsium, natrium, magneziyum, alüminium, mangan, sink, xrom, dəmir, nikel, qalay, qurğuşun Sonra hidrogen gəlir. Hidrogen metal deyil, orada sərhəd rolunu oynayır. Mis, civə, gümüş, qızıl və platin və ya xod öncə platin, sonra qızıl da yazırlar. Baxın, bu sırada reduksiya edicilik qabiliyyəti azalır. Biz artma sırasıyla düzməliyiksə variant nə ola bilər? <coughs> Dəmir, sink, alüminium ola bilər. Bəli, baxın C variantı dəmir, sonra sink, sonra alüminium. Yəni redüksiyaizlinin artması sırasıyla düzlük, sağdan sola gəldik. 18-də deyir, metalların redüksiyaizlik qabiliyyətlərinin azaldığı sıranı müəyyən edin. Bu elə A variantıdır. Baxın, alüminium, sink, xrom və dəmir. Bu sıranı əzbər bilməsək Bu tip sualları yazmaq çətindir. 19. Hansı metallar oksigenlə reaksiyaya daxil olmur? Hansı? Gümüş, qızıl, platin oksigenlə reaksiyaya daxil olmur. Oksigen mövzusunun sualıdır bu da əslində. 20. Adi şəraitdə qatı və duru nitrat ilə qızırıldıqda isə qatı sulfat ilə reaksiyaya daxil olan, lakin duru turulardan hidrogeni çıxara bilməyən metallar hansılardır? passiv metallardır. Duru turşulardan hidrogeni çıxara bilmir. Hidrogendən sağda yerləşən mis, gümüş, qızıl, platin, yəni C variantı doğru cavab. Bir dəqiqə. Bəli. Aha, burada biz B variantını niyə götürmədik? Çünki qızıl nitrat ilə sulfat ilə reaksiya daxil olmayacaq. Ona görə də A variantında maqnezium ümumiyyətlə üçü də akt, ə, orta aktivdir. D variantında aktiv və orta aktiv metallardır. E variantında litium aktivdir, sink orta aktivdir. Olar turşulardan hidrogen çıxara bilirlər. <coughs> 21. Təbiətdə yalnız birləşmələr şəklində tapılan metallar sırasını müəyyən edin. Yalnız birləşmələr şəklində. Baxın, qızıl sərbəz tapılır. A, B, C getdi. Ümumiyyətlə passiv metalları sərbəst tapmaq olur. E də getdi. Burada da mis var, platin var. Amma D variantında passiv metallar yoxdur. Onları sərbəst tapmaq olmayacaq, birləşmələr şəklində tapacağıq. 22-də deyir, ən yüngül metalı göstərən bu litiumdur sıxlığına görə. 23. Metal ionlarının oksidləşdiricilik qabiliyyətinin artma sırasını müəyyəndir. Oksidləşdiricilik qabiliyyəti artırsa, redüksiyaizlik qabiliyyəti azalır deməkdir. Yəni yuxarıdakı siyahı yazmışdıq. Bu, baxın bu sırada soldan sağa gəldikcə redüksiyaizlik azalır və oksidləşdiricilik artır. Nə götürə bilərik? A variantını götürə bilərik elə. Bəli. Alüminium dəmirdən aktivdir, dəmir qurğuşumdan aktivdir. Yəni bu sırada redüksiyizlik azalır və oksidləşdiricilik qabiliyyəti artır. 24. Tərkibinə və quruluşuna görə elementlərin təsnifatı hansı halda düzgün verilmişdir? Elə A variantıdır. Yəni də bərk məhlullar və metalların qarışığı elementlər iki cür olacaq. <coughs> 25. Hansı mineralların tərkibinə dəmir daxildir? Pirit Ferrum S2, bəli 1-i götürəcəyik. Silvin kalium xlordu. 2-ni götürmürük. Gips kalsium sulfat vurulsun 2 mol su deməkdir. Burada dəmir yoxdur, 3-ü götürmürük. Və maqnetit ferrum 3O4. Bunu da götürəcəyik. 1 və 4 doğru cavabdır. A variantı. 26. Ellerven diaqramına uyğun bəndləri müəyyən edin. Natrium və sink. Pirometallurqiya üsulu ilə alınır. Bu natrium ola bilməz. Natrium aktiv metaldır, elektrometalurji üsulu ilə alınır. Pirometallurqiya aiddir orta aktiv və passiv metallara. Sabit valentlidir hər ikisi. Natrium 1 valentlidir, sink 2 valentlidir. Fe lo 4 məhlulundan dəmiri sıxışdırıb çıxarırsa bu sink olacaq. Düzdür. Natrium da dəmirdən aktivdir, sink də dəmirdən aktivdir, amma bayaq da bir sualda dediyim kimi natrium çox aktivdir. O heç məhlulun içindəki duza yaxınlaşmır, su ilə reaksiyaya daxil olur. Amma sink orta aktiv metaldır, dəmiri sıxışdırıb çıxara biləcək. Və qələvi metaldır natrium 4 2 1 3 cavab olur A variantı. 27-ci sual. Mis 2 sulfatın suda məhlulunun elektrolizindən anodda 5.6 litr oksigen ayrılarsa, məhluldan neçə qram sulfat alınar? Baxaq. Mis 2 sulfatın məhlulunu hazırlayırıq, elektrolizə aparırıq. Katodda misin özü ayrılacaq. Çünki misin reduksiya qabiliyyəti hidrogendən çoxdur. A nöqtə oksigen ayrılacaq və məhlulda qalacaq sulfat turşusu. Əmsallaşdırsaq bu şəkildə əmsallaşdıracağıq. Düz oldumu? Bəli. İndi deyir, A nöqtədə 5.6 litr oksigen ayrılarsa, məhlulda neçə qram sulfat alınır? X qram. Baxın, 1 mol oksigen 22.4 litrdir. 2 mol sulfat da 196 qramdır. Tənasıbü bu cür qururuq. 20.4 litrə 196 qram uyğun gəlirsə, 5.6 litrə neçə qram uyğun gələr? Təbii ki, 49 qram. 27-nin cavabı 49 olacaq. 28. Hansı metalları sənayədə oksidlərindən kokslə, karbon monoksidlə və ya alüminiumla reduksiya etməklə alırlar? Yəni bu pirometallurqiya üsuludur ki, reduksiya edicilərlə metal əldə etmək. Natrium və kalsiumu silirəm çünki bular aktiv metallardır və aktiv metalları yalnız elektrometalurji üsulu ilə almaq olar. Amma 2, 3 və 5-ci metallar sink, dəmir və xrom orta aktiv metallardır. Bəli, onları pirometallurji üsulu ilə almaq mümkündür. 2, 3, 5 doğru cavabdır. 29-da deyir, dəyişkən valentli metalları müəyyən edin. Natrium və kalium sabittidilər, bir valentlidilər. Mis 1 və 2 valentlididir, xrom da 2, 3, 6 valentlididir. Yəni dəyişkən valentlilər 1 və 3-dür. Bu da əzbərlik bir sualdır. <coughs> və 30. Metalların xassələri verilib, biz həmin xassələrə uyğun metalları müəyyənləşdirməliyik. Baxaq dəmirə. Dəmir 4s2 3d6 formula malikdir xarici təbəqəsində, yəni 8-ci qrupda yerləşir və bəli, dəmir dəyişən valentlidir. 3-ə aiddir A. Dəmir 2 və 3 valentli ola bilər. Maqneziyumun xarici konfiqurasiyası 3s2-dir. Maqneziyum sabit valentlidir və S elementidir. Belə bir variant yoxdur. Maqneziyum heç birinə aidd deyil. Xroma baxaq. Xrom 4s1 3d5 formula malikdir. Yəni 6B qrupunda yerləşir. Sabit valentli də deyil, dəyişən valentlidir. 2, 3, 6 valentli ola bilər. Xrom da heç birinə aid deyil. Belə bir variant yoxdur. <coughs> D, alminiyuma baxaq. 13 alminiyum 3s2 3p1 konfiqurasiyası ilə bitir. Yəni sabit valentlidir və P elementidir kiya D uyğun gəlir. Və qaldı sink metali. Sink metalının konfiqurasiyası 4s2 3d10'dur. Sinkdə sabit valentliyi yalnız 2 ola bilər və D elementidir. Yəni birinci müddəaya uyğun gəlir E. Beləliklə A variantının suallarının izahı bitdi. Növbəti videolarda görüşənədək, hələlik.